Həbsdə olan müğənni Fədaya Laçının azadlığa çıxacağı tarix açıqlanıb. Oxu Azın xəbərinə görə bu barədə müğənninin bacısı İlahə Fəda Xəzər kanalında yayımlanan 5-də 5 verilişində məlumat verib. O bacısının oktyabrın 28-də azadlığa çıxacağını və səbirsizliklə həmən günü gözlədiklərini bildirib. Qeyd edək ki, sentyabrın 30-da müğənni Fədaya Laçının cəzası 5 ildən 2 ilə indirilib.